çekeşim. Laf yaxşı. Ürəyi biz çəkir. Mən ürəyim biz çəkir. Xoşbəxt olsunlar, oğulda qızda olsunlar. Bəyəxtə yadımdan çıxmışdı Krasnodarda qardaşım uşaq qızlarına salam göndəririm. Rahiliyə, Opeliyə. Salam göndəririm sizə buradan. Çox sağ olun, təşəkkürümüzü bildiririk. İnşallah bütün subaylara qismət olsun. Subaylara qismət olsun. Sağ olun, təşəkkürlər. Tamaşaçılar, verilişimiz ruh yüksəkliyi ilə davam edir və biz xalamızın yanındayıq. Görək xalamız bu toydan məmnundur mu? Xala, toy necə keçir? Çox gözəl. Bir dəfə qol qaldırıb oynamışsınız, onu oynamaq deyirsiniz. Oynayasam, gən oynayasam. Bir dənə mahnı mən deyəcəm, bir yerdə oynayacaq. Oldu, oynayarım. Əmim qızlarına Moskvaya salamlar göndərəyəm. Onu baxıb deyəcəm. Əmim qızlarına Moskvaya salamlar göndərəyəm. Magazində işləyirəm, magazində direktorma, zam direktora hamısına salamlar söyləyirəm. Rima Qırqoruna, Irina Ivanovna hamısına salamlar söyləyirəm. Çox sağ olun. Xala, Lürit ayı necə insandır? Yaxşı insandır, biraz dili xarabdır. İnşallah, bal sürtərik, biraz düzələr. Oldu, düzələr, Allah boyda, yaxşı. Çox sağ olun, təşəkkürümü bildirəm, var olasın. Sağ olun. Bir daha görürüm sən, kanım dilə gəldi. Telefoneler inşallah, gülbülle güle geldi. Ay güzel I'm not afraid.
Bugün Minsk'de çok güzel bir toy meclisindeyim. Buradan Azerbaycan'a sevgimi, salamı gönderirəm. Lale Hanım, memnunsunuz mu bu toydan? Çok memnunum. Necə keçir? Azerbaycan adet ənənəsini qoruyub saxlaya bilirlər mi bu toyda? Çok güzel keçir. Mən fəxr edirəm ki, bizim Azerbaycanın belə oğlanları var. Azeri olan insanlara bugünkü gün ispat olmuş olsun. Hem Rafa'nın ananın böyük olsun, oğlumun böyük saadet toy olsun, kızımın da böyük saadet toy olsun. Yani her ikisi de güzel ispat olsun. Öpürüm farkımızı. Tebrik edelim. Madenç olsun. Sağ olun. Sağ olun. Sağ olun. Təbrik edirəm. Ananı, uşaqlarını təbrik edirəm. Arzu edirəm ki, 7 oğul bir qızdan yaşasınlar. Təbrik edirəm. Allah mübarək eləsin. Amca, reyni şəhərləsin. Canlar eləyəm. Mən birinci Allah xoşbəxt eləsin bəyimizi, digərimizi de. Bugün onların onlar səbəbi yer ki, kətlərini, qohumlarımı da gördüm, büyüdüyünü burada. Allah mübarək eləsin, xoş gəlirsiniz. Mən də ümumi kimi sizə qarşılayıram. Sağ ol, Allah mübarək eləsin.